canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlanır. Nar təhsil və elmə, mədəniyyət və mariflənmənin təbliğinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, mariflənməni təşviq eləməkdir. İnsanların mütaliyə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Süleyman Sani Axundov 3 oktyabr 1875-ci ildə Şuşa şəhərində anadan olub. O, uşaq yaşlarında atasını itirdiyi üçün dayısı Səfərəli bəy Vəlibəyovun himayəsində böyüyüb. Süleyman Sani Axundov 1885-1894-cü illərdə Qori müəllimlər seminariyasında təhsil aldıqdan sonra 3-cü dərəcəli Rus-Tatar məktəbinə müəllim təyin edilib. O, ömrünün sonuna kimi pedagoji fəaliyyətlə məşğul olmuş, yazıcı, jurnalist kimi tanınmışdır. Süleyman Sani Axundov 1906-cı ildə Bakıda çağırılmış Azərbaycan müəllimlərinin birinci qurultayında iştirak eləmişdir. 1920-1921-ci illərdə Qarabağ vilayətinin Maarif şöbəsinin müdiri, 1922-1930-cu illərdə Bakıda məktəb müdiri vəzifələrində çalışmışdır. 1922-ci ildə Azərbaycan Ədib və Şairlər İttifaqının ilk sədri seçilmişdir. Ədəbi və pedagoji fəaliyyətinə görə 1932-ci ildə ona Əmək Qəhrəmanı adı verilmişdir. 1921-ci ildən 1930-cu ilədək fasiləsiz Bakı Soveti üzvü, Bakı İcraiyyə Komitəsinin namizədi və Azərbaycan Mərkəzi İcraiyyə Komitəsinin üzvü olmuşdur. İkinci il adlı dərs kitabının müəllifidir. Süleyman Sani Axundov 29 Mart 1939-cu ildə 63 yaşında vəfat eləmişdir. Süleyman Sani Axundov, Qaraca qız. Qafqaz şəhərlərinin birində Usta Zeynal adlı bir sərrac öz arvadı ilə Şərəfnisə ilə yaşayırdı. Bunlar İran əhli idilər. Öz vilayətlərində məişətləri məşəqqətlə keçdiyinə görə vətənlərini buraxıb buraya gəlmişdilər. Usta Zeynal sərraclıq eləməklə külfətini bir tövr dolandırırdı. Usta Zeynalın övladdan yalnız 6 yaşında Tutu adlı bircə qızı vardı. Tutu çox qara və çirkin idi. Anası ona körpə vaxtından qaraca qız deyib, əzizlədiyinə görə əsil adı unudulub, hər kəs onu bu adla çağırırdı. Qaraca qız çox nadinc idi və özü qız uşağı ikən qızlarla oynamağı sevməzdi. Həmişə oğlan uşaqları ilə oynayardı. Uşaqlar qaraca qızdan qorxardılar, çünki o çox cürətli idi və yumruğunun da qabağında heç kəs dura bilməzdi. Qaraca qız həmişə zəifin tərəfini tutardı. Hər zaman anası onun nadincliyindən qonşulara şikayət eləyib deyərdi. Qaraca qızı su batırmaz, od yandırmaz. Bununla belə qaraca qız çox rəhimdil və səxavətli qız idi. Hər nə əlinə düşsəydi, yoldaşları ilə bölüşərdi. Usta Zeynal yaşadığı şəhərdə tez-tez zəlzələ olardı. Bir qış həmin şəhərdə böyük zəlzələ olub, çox ev uçurtdu. Zəlzələ gecə yarısı, xalq şirin yuxuda ikən ittifaq düşdüyünə görə, çox adam çökmüş evlərin altında qalıb, tələf oldu. Səhər açıldıqda ətrafdan xalq tökülüb şəhərə köməyə gəldi. Adamlar dəstə-dəstə olub, əllərində kürək, bel, külüng uçuqları qazmağa başladılar. Ata oğulu, oğul ananı, qardaş bacını səsləyə-səsləyə daş torpağı ayırırdılar. Bir dəstə də Usta Zeynalın evini qazıyırdı. Əvvəlcə Şərəfnisanın, bunun dalınca Usta Zeynalın meydi çıxdı. Bir az da qazıyandan sonra bir deşik açıldı. Buradan çılpaq bir balaca qız çıxdı. Bu qız həmin qaraca qız idi. O, ata-anasının meyitlərini görüb ağlamağa başladı.
Hər kəs öz qohum-əqrəbasını aramağa məşğul olub, Qaraca qızın qeydinə qalan yox idi. Zəlzələdən iki gün qabaq bir dəstə qaraçı bu şəhərin kənarında çadır qurub düşmüşdü. O dəstədən bir qaraçı arvadının Qaraca qızı yazığı gəlib çadırlarını apardı və orada ona yemək və paltar verib ocağın qırağında oturtdu. Qaraçılar Qaraca qızın yetim qalmağını və onun heç bir kəsi olmayıb qərib olduğunu bilib öz yanlarında saxlamağa məcbur qaldılar. Qaraca qızı qızlığa götürən qaraçı arvadı Yasəmən 20 yaşında gözəl, yumşaq təbiətli, şad ürəkli bir qadın idi. Xasiyyətinin yaxşılığına görə Yasəməni hamı sevərdi. Amma onun əri Yusifi heç kəs sevməzdi. Çünki o çox bədxasiyyət, tündməcaz, zalim bir şəxs idi. Yasəmən qaval çalıb oxumaq və oynamaqla pul qazanıb dəstəyə çox mənfəət verərdi. Onun əri Yusif də qapı-qapı gəzib ayı oynadardı. Yasəmən Qaraca qızı çadıra gətirən zaman Yusif orada yox idi. Çünki dəstənin bir hissəsi onunla bərabər səhər tezdən burdan çıxıb yola düşmüşdü. Yerdə qalanı da getməyə yığışırdı. Yasəmən ərindən çox qorxurdu, çünki bilmirdi ki, o Qaraca qızı qəbul eləyəcək ya yox. Bunun üçün Yasəmən istirabdaydı. Qaraca dəstəsinin yerdə qalanı da yola düşdü. Yasəmənin istirabı bihudə deyilmiş, çünki geridə qalmış dəstə gəlib yoldaşlarına çatdıqda, Yusif bu işdən xəbər tutub çox acıqlandı və bir kəndə çatan kimi Qaraca qızı orada qoyub gedəcəyini söylədi. Yasəmən ərinə yalvardı ki, belə iş eləməsin, lakin Yusif onu dinləmək belə istəmədi. Qaraca qızsa ürəyində bu işə şad idi. O, Yusifdən qorxurdu və qorxmağa da haqlıydı. Yusifin heybətli sifəti, hələ qara və pırtdaq gözləri nəinki uşağı, hətta böyük adamı da qorxuya salırdı. Yasəmənin ərinin tamahkarlığını bilirdi. Ona görə Qaraca qızın gələcəkdə onlara böyük mənfəət verəcəyini söylədi. Yusif, bilirsənmi mən nə fikirdəyəm? Mən Qaraca qıza mahnı oxumaq, özüm kimi oynamaq öyrədəcəyəm və üstbaşını bəziyib kəndlərdə, şəhərlərdə oynadacağam, sənin üçün pul yığacağam. Bu fikri Yusif bəyənib, Qaraca qızın dəstədə qalmasına razı oldu. Qaraçıların məişətini Qaraca qız çox bəyənirdi. Və bugün burada, sabah bir təzə yerdə, çay qırağında, meşə kənarında mənzil eləyib çadır qurmaq, nağıl söyləmək, bunların hamısı Qaraca qıza çox xoş gəlirdi. Əvvəl vaxtlar Qaraca qız Yusifin ayısından qorxurdu. Amma sonralar öyrəşib onunla çox dost olmuşdu. Ayı da onunla oynamağı sevirdi. Yasəmən Qaraca qızı ərinə söz verdiyi kimi yaxşı geyindirib oxumaq və oynatmaq öyrətmişdi. Tamaşaçılar Qaraca qızın gözəl səsinə və oynamasına təəccüb eləyib heyrətdə qalırdılar. Qaraca qız balaca qavalını açıb tamaşaçılara tərəf tutanda dərhal onun içi pulla dolurdu. Bu isə Yasəməni artıq şad eləyirdi. Yusif bu barədə arvadından və Qaraca qızdan razı idisa da, yenə xasiyyətinin pisliyindən hər ikisini çox incidərdi. Qaraca qızın təbiətində inatçılıq vardı. Bu xasiyyətinə görə Yusifdən nə qədər kötə yeyirdisə də, yenə təsliyindən əl götürməzdi. Qaraca qız ancaq Yasəmənin sözündən çıxmazdı, çünki Yasəmən onunla mehriban dolanırdı. Yusif Qaraca qızın təsliyinə təəccüb eləyib arvadına deyərdi. Bu zorbalıqda ayı mənim qamçımın qorxusundan hər cür oyun çıxarır, amma bu balacalıqda qızın əlində aciz qalmışam. Yasəmən ona belə cavab verərdi. Bunun səbəbi odur ki, ayı heyvandır, bu isə insandır. Heyvanla edilən rəftar insanla edilməz. Heyvana yoğun çubuq lazımsa, insana mehriban rəftar, mülayim söz lazımdır. Yusif arvadının bu doğru sözünə inanmayıb deyərdi. Yox, bu səbəb deyil. Sən olmasan, mən onu iki günün ərzində mum kimi eləyərəm. Ərlə arvadın arasında olan belə söhbətin nəticəsi o olardı ki, Yusif Qaraca qızı daha da artıq kötəylərdi. Qaraca qız bu zülümdən xilas olmaq üçün neçə dəfə qaçmaq fikrinə düşmüşdüsə də, lakin qaçmağa heç vəclə imkan tapa bilməmişdi. İki ildən artıq idi ki, Qaraca qız qaraçı dəstəsində yaşayıb mahnı oxumağı və oynamağı ilə ətrafda məşhur olmuşdu. Yusif Qaraca qızı çox incidəndə Yasəmən onu qorxudub deyərdi.
Bu zavallı qıza nə çox əziyyət verirsən. Axır təngə gəlib qaçar və sənin də əlin belə böyük mənfəətdən çıxar. Bu sözlər həmişə Yusifə təsir eləyib, qaraca qızı döyməkdən bir müddət çəkinərdi. Yayın orta ayı idi. Günün istisindən insanlar, heyvanlar və quşlar kölgə yer və sərin su arayırdı. Qaraçı dəstəsi bir dağ üzərindən axan çayın kənarında çadırlarını qurub mənzil eləmişdi. Gün orta vaxtı idi. Qaraçılar hərəsi bir işə məşğul idi. Yusif ayısını götürüb yaxın kəndə getmişdi. Yasəmən çayın qırağında su qızdırıb paltar yuyurdu. Qaraca qız da çayda çimirdi. Çay dağ döşündən gəldiyinə görə xeyli iti və xarıldaya-xarıldaya axırdı. Amma suyu az olduğundan qaraca qız üçün qorxusu yox idi. Yasəmən paltarı yuyub kolların üstünə qurmaq üçün sərmişdi. Özü də başını yumaq fikri ilə qara uzun saçlarını hörüydən açıb döşünə tökdü. Yasəmən qaraca qızı səslədi ki, gəlib onun başına su töksün. Qaraca qız iki arşın ucalıqdan tökülən şəlalənin altında durub çimdiyinə görə Yasəmənin səsini eşitmədi. Birazdan sonra Yasəmən yenə qaraca qızı çağırdı. Bu dəfə də cavab almadı. Yasəmən saçlarını döşündən yığıb belinə atdı. Bu halda qulağına çay tərəfdən sel gurultusu gəldi. Bunu eşitcək Yasəmən dik atılıb çaya tərəf yürüdü. O vaxt qaraca qız şəlalənin altındaydı. Yasəmən çayın yuxarısından daşları və kolları yumalıya-yumalıya gürültü və nərilti ilə gələn seli görüb var gücü ilə qışqırdı. Qızım, tez ol, qaç, sel gəlir. Qaraca qız Yasəmənin səsini eşidib şəlalənin altından çıxdı. Ancaq bir neçə addım atmamışdı ki, sel onun üstünü cəllad kimi aldı. Yasəmən işi belə gördüyüdə alıcı quş kimi özünü çaya atdı. Yasəmən özünü qaraca qıza yetirincə sel qızı götürdü və bir neçə saniyə suda itirdi. Birazdan sonra qızın başı göründü. Yasəmən özü də bir neçə dəfə suya batıb çıxandan sonra üzüb qaraca qıza çatdı və saçlarından tutub çiyninə atdı. Hərçənd Yasəmən çox üzücü idi, amma bu iti axan daşları və böyük kolları yumalayan seldə üzmək mümkün deyildi. Qaraçılar Yasəmənin qışqırığını eşidib köməyə tökülüşdülər. Sel getdikcə artırdı. Axırda sel bunları bir böyük daşa çırpdı. Qaraca qız Yasəmənin əlindən çıxıb daşın üstündə qaldı. Amma Yasəməni sel götürüb üzü aşağı axıtdı. Qaraçılar çaya tökülüb hər ikisini sudan çıxartdılar. Onların ikisi də bihuş qalıb yerə sərilmişdi. Üzlərinin rəngi ölü rəngi kimi idi. Qaraçılar xeyli çalışdıqdan sonra hər ikisini huşa gətirdilər. Qaraca qızın bədəni daşlara dəyib bir neçə yerdən qaralmışdı, amma qorxusu yox idi. Zavallı Yasəmənə gəldikdə başı bir neçə yerdən yaralanmışdı. Lakin rəhimdil arvad özünə gələn kimi yaralarını unudub tez zəif səslə qaraca qızı soruşdu. Qaraçılardan biri qaraca qızı qucağına götürüb Yasəmənə göstərdi. Bax, Yasəmən budur, qaraca qız sağdır. Arxayın ol. Yasəmən bir qədər ona baxdı. Sonra yenə bihuş olub, gözləri yumuldu. Qaraçılar Yasəmənin yaralarını bağlayıb, qaraca qızla bir yerdə çadırlarını apardılar və hər ikisinə yer salıb rahat elədilər. Axşam çağı Yusif gəlib evə çıxdı və yoldaşlarından bu xəbəri eşidib çox qəzəbləndi və dedi. Mən bilirdim ki, bu uçuqdan çıxmış qız axırda bizim başımıza bir bəla gətirəcək. Qaraçılar Yusifi sakit eləyib dedilər. Qorxma, heç bir şey olmaz. İndi onlara rahatlıq lazımdır. Durun bayra çıxaq, səsküy olmasın. Burada yalnız Yasəmənin dostu Hüsniyə qalar, ona qulluq eləyər. Qaraçıların hamısı Yusiflə bərabər bayra çıxdılar. Çadırda ancaq Hüsniyə qaldı. Qaraca qız tamam gecəni ufultu və zarıltı ilə keçirib süpə yaxın yuxuya getdi. Amma Yasəmən qızdırma içində bir dəqiqə rahat olmadı. Vəfalı Hüsniyə rəfiqəsinin yanını kəstirib süpə qədər gözlərini yummadı. Yasəmənin qızdırması getdikcə artırdı. Səhər açıldıqda hərarəti 40 dərəcəyə çatdı. Yazıq Yasəmən qızdırmanın təsirindən tora düşmüş quş kimi yerində çapalıyırdı. Onun gözləri həmişə yumulu idi.
Gecə yağış yağdığına görə səhərin havası çox saf və təmiz idi. Dünənki bəlanı törədən çaylağın suyu indi enib əvvəlki həddinə düşmüşdü. Onun həzin şırıltısı quşların cəh-cəh və nəğməsinə qarışmışdı. Qaraca qızın sevgili şəlaləsi günəşin qırmızı şöləsindən parlayırdı. Axırda Yasəmən gözlərini açdı. Biçarənin lalə kimi yanaqları solub zambaq rənginə dönmüşdü. Yasəmən Hüsniyəni tanıdı. Zəif səslə ona dedi. Hüsniyə, Yusif hardadır? Bayırdadır, bacım, çağırım. Çağır, hamını çağır. Ölürəm. Qorxma, bacım, ölməzsən. Bugün hardan olmuş olsa, sənin üçün həkim tapıb gətirəcəyəm. Bunu deyib Hüsniyə bayra çıxdı və birazdan sonra Yusif başqa qaraçılarla bərabər içəri girdi. Qaraçılar Yasəmənə ürək verirdilər. Yasəmən dedi. Yox, əzizlərim, mən ölürəm. Yusif, əlini mənə ver. Vəsiyyətmə qulaq as. Əmələ gətirməyə söz ver. Bir az dayanıb yenə təzədən başladı. Yusif, budur 4 ildir ki sənə arvadam. Bu vaxta kimi səndən döyüşdən, söyüşdən başqa bir şey görmədim. Cavan ömrümü çürütdün. Mənə min cür zülüm və cəfa elədin. Bunların hamısını bağışlayıram. Ancaq sən mənə söz ver ki, bundan sonra qaraca qızla mehriban rəftar eləyib, onu incitməyəcəksən. Yasəmən səsini kəsdi. Çadırda bir müddət sakitlik oldu. Sonra Yusif dedi. Yoldaşlarımın qarşısında vəsiyyətini əmələ gətirməyə söz verirəm. Yasəmənin üzündə şadlıq zühur elədi və Hüsniyəyə dedi. Bacım, qaraca qızı sənə tapşırıram. Ondan müğayət ol. Ah, gözlərimə qaranlıq çökür. Məni boğurlar. Yusif, Hüsniyə, qaraca qız. Deyə Yasəmən sayıqlaya-sayıqlaya vəfat elədi. Yasəmənin vəfatından sonra Yusif bir müddət verdiyi əhdə vəfa elədi. Lakin sonralar təbiətində olan pis sifətləri yenə aşkar olmağa başlandı. Hüsniyə bacardığı qədər qaraca qızı Yusifin zülmündən mühafizə eləyirdi. Ancaq iş orasındaydı ki, Yusif Yasəmənin vəfatından sonra qaraca qızla pul qazanmaq üçün hər gün səhər mənzildən çıxıb bir də axşam qayıdırdı. Hüsniyə zavallı yetimin üzünə baxdıqda sualsız da anlayırdı ki, o biçarə Yusifdən nə qədər zülüm və əziyyətlər çəkir. Axır vaxtlar Yusif bir pis əmələ də mürtəkib olmuşdu. Belə ki, əlinə düşən pulu içkiyə verib tez-tez məs olurdu. Yusifin belə vaxtlarında qaraca qızın günü daha da qara olurdu. Bir dəfə Yusif və qaraca qız yolla gedirdilər. Bunlar bir dəstə atlı cavan oğlanlara rast gəldilər. Bu cavanlar şəhərə toya gedirdilər. Onlar Yusif gilə təklif etdilər ki, biraz çalıb oxusunlar. Yusif razı oldu. Qaraca qızın oxuyub oynamağı cavanlara xoş gəldi. Onlar bir-birinin bəhsinə qaraca qızın qavalını ağ və qara pulla doldurdular. Sağ ol, çox yaşa, qaraca qız, deyə cavanlar atlarını sürdülər. Yusif sevincəy qaraca qızdan pulları alıb cibinə tökdü və dedi, Gəl qızım, sən ayı ilə o kolluqda otur, dincini al. Mən də gedim o görünən kənddən çörək və sənin üçün də fındıq kişmiş alım. Bu sözdən qaraca qız əsla şad olmadı, çünki bilirdi ki, oraya içməyə gedir. Amma bununla belə bir söz demədi. Onlar yoldan kənara çıxıb kolluğa tərəf üz qoydular. Yusif böyük kol seçib ayını oraya bağladı və qaraca qıza dedi. Ağıllı qızım, burada otur, bu saat gələcəyəm. Yusif getdi. Qaraca qız da kölgədə uzandı və birazdan sonra şirin yuxuya getdi. Ayı bir müddət sakit uzandı. Sonra durub zəncirini dartmağa başladı. Kolun budağı ayının gücünə davam eləməyib qopdu. Ayı özünü asuda görüb bir müddət kolluqda gəzdi. Sonra üzünü meşəyə tərəf tutub getdi. Yusif 2 saatdan çox idi ki, kəndə getmişdi. Qaraca qız yuxudan hələ oyanmamışdı.
Axırda Yusif sərxoş halda o tərəf bu tərəfə yırğalana-yırğalana gəlib çıxdı. Qaraca qızı yatmış görüb və ayını bağladığı yerdə tapmayıb, ayağı ilə qızı elə bərk vurdu ki, biçarə dik atıldı. Də görüm, ayı hanı, mürtəd qızı, mürtəd! Qaraca qızın qorxudan dili tutulub cavab verə bilmədi. Hələ dayan, qoy ayını tapım, sənin payını sonra verəcəyəm. Yusif kola diqqətlə baxıb gördü ki, ayını bağladığı budaq qopub və özü də yoxdur. Bundan anladı ki, ayını oğurlamayıblar, özü kolu qoparıb meşəyə qaçıb. Düş qabağıma, ayı meşəyə qaçıb gedək tapaq. Qaraca qız titriyə-titriyə yola düşdü. Yusif yol uzunu gah qaraca qızı söyüb qorxudurdu, gah da öz-özünə danışırdı. Onlar meşəni xeyli dolandılar, amma aydan bir əsər görmədilər. Birdən qaraca qızın qulağına ayının bağırtısı gəldi. Eşidirsən, əmi, bu tərəfdən ayının bağırtısı gəlir. Heç zat eşidmirəm, yalan deyirsən. Bax, bax, yenə bağırır. Bu dəfə Yusifin özü də eşitdi. Doğru deyirsən, bağıran ayıdır. Hər ikisi səs gələn tərəfə üz qoydular. Ancaq səs meşəyə düşdüyünə görə ayının yeri yaxın görünürdü, amma həqiqətdə xeyli uzaq idi. Axırda gəlib ayını tapdılar. Ayı zənciri ilə ağaca dolaşıb dartınır və bağırırdı. Yusif ona çatan kimi hirsindən və acığından ayını azad eləmədən əvvəl əlindəki ağacla onu döyməyə başladı. Ayının bağırtısı meşəni başına götürmüşdü. Axırda ayı dartınıb xaltanı başından çıxartdı və ildırım kimi özünü Yusifin üstünə atdı. Bir dəqiqə keçmədi ki, qızmış ayı sahibini parçaladı. Qaraca qız bunu gördüyüdə dəhşətli bir halla qaçmağa başladı. Ancaq qorxudan özünü itirib yol əvəzinə meşənin ortasına tərəf qaçdı. Birazdan sonra ayı Yusifin meydini buraxıb qaraca qızın dalınca düşdü. Bunu gördüyüdə zavallı qızın bədəninə titrətmə düşdü və var gücü ilə qaçmağa başladı. Getdikcə ayı qaraca qıza yaxınlaşırdı. Bu halda qaraca qızın qabağına bir uçurum dərə çıxdı. Qaraca qız dərədən indiyidə ayı özünü ona çatdırdı. Ancaq ayı enişi aşağı qaça bilmədiyindən dərənin içinə yumbalandı. Qaraca qız fürsət tapıb özünü dərənin döşündəki mağaraya saldı. Bu mağaranın ağzı enli idi, amma içəri getdikcə daralırdı. Ayı dərənin dibinə kimi yumbalandı. Sonra ayağa qalxıb üzü yuxarı dırmaşmağa başladı. Bəllidir ki, ayının dal ayaqları qısa olduğu üçün enişi pis enir, yoxuşu isə asan dırmaşa bilir. Ayı axtarıb mağaranı taparaq içəriyə soxuldu. Qaraca qız sürünə-sürünə özünü mağaranın dar yerinə yetirdi. Ayı isə dar yerə soxula bilmədi. Bir az donquldanıb mağaranın ağzında yatdı. Qaraca qız tərpənməyə də qorxurdu. Ancaq onun qorxusu nahaq idi. Çünki indi ayının hirsi yatmışdı. Ona dəyməzdi və bəlkə də onun orada olmasına şad olardı. İki saatdan artıq idi ki, qaraca qız mağaranın içində uzanıb qalmışdı. Biçarə qız ayının qorxusundan özünü mağaranın deşiyinə elə pərçim eləmişdi ki, tərpənməyə də imkanı yox idi. Bir tərəfdən mağaranın içindəki havanın azlığı, digər tərəfdən də ayının vahiməsi yazıq qızı bihuşluq halına salmışdı. Ayı isə fısıldaya-fısıldaya yatmışdı. Birdən ayı oyanıb donquldanmağa başladı. Bu halda qaraca qızın qulağına çoxlu it səsi gəldi. Ayının da donqultusu artdı. Çox çəkmədi ki, itlər hürə-hürə mağaranın ağzını aldılar. Ancaq cürət eləyib içəri girə bilmədilər. Birazdan sonra at üstündə ovçular qışqıra-qışqıra gəlib çıxdılar. Bunlar mağaranın içindən ayının nəriltisini eşidib tüfənglərini hazırladılar və itləri içəri qısqırtdılar. İtlərin bir neçəsi cürətlənib mağaranın içərisinə soxuldu. Ancaq çox çəkmədi ki, yenə zingildiyə-zingildiyə geri qayıtdılar. Onlardan bir ikisi yaralanmışdı. Bu halda ovçular bayırdan, "Axtar bas, xalı bas, gümüş bas!" deyə qışqırtdılar. İtlər cürətlənib yenə özlərini içəri soxdular və ayı ilə tutaşdılar. Ayı bir müddət onlarla boğuşandan sonra mağaradan sıçrayıb çıxdı. Bu halda üç güllə birdən onun üzərinə açıldı. Bunların zərbindən biçarə ayı boğanaqdan yıxılan ağac kimi yerə sərildi.
Ovçuların biri, aferin mənim gülləm. Xeyr sən qulağa, səhv eləyirsən, ayını öldürən mənim gülləmdir. Bağışda Səlim bəy, mən ayını başından atmışam, yəqin ki onu yıxan mənim gülləmdir. Səbr eləyin əzizlərim, bu saat məlum olar. Bunu deyib, əvvəlki adam atdan düşdü və nökərlərin köməyi ilə ayının cəmdəyini o yan bu yana çevirib diqqətlə baxmağa başladı. Əzizlərim, heç bəhs eləməyin, üçümüzün də gülləsi ayıya dəyib. Sonra üzünü nökərlərinə tərəf tutub dedi. Cəld ayının dərisini soyun, Rəhim bəy, sənə demədimmi ki, ayısız bu ovdan qayıtmayacağım. Elə öz meşəni tərif eləyib, məni məsxərə eləyirdin ki, sizin meşənizdə doğuşan da tapılmaz. Bəs bu nədir? Bu halda Rəhim bəy ayıya diqqətlə baxıb dedi. Yenə də Hüseyn qulağa öz fikrimdə möhkəm durmuşam. Bu ayı meşə ayısı deyil, əldə bəslənmiş ayıdır. Elə iş ola bilməz. Onu hardan bildin? Budur, bax, ayının boyun tüklərini zəncir aparıb. Səlim bəy, doğru mu deyirəm? Səlim bəy baxıb Rəhim bəyin sözünü təsdiq elədi. Bundan sonra bəylər qaqqıltıyla gülməyə başladılar. Hüseyn qulağa əvvəl dostlarının sözünü zarafat hesab elədi, amma sonra özü də diqqətlə baxdıqda şəkkə düşdü. Bu halda ov tulalarına qoşulmuş qara köpək mağaraya girdi. Bunun dalınca başqa itlər də getdilər və yenə içəridə hürüşmə başlandı. Bunu gördükdə Hüseyn qulağa dedi, deyəsən mağarada yenə ayı var. Bəylər tüfənglərini hazırlayıb mağaranın ağzını açdılar, ağzını kəsdilər. Bu zaman qara köpək qaraca qızın ayağından tutub itlərin arasından sürüyə-sürüyə mağaradan bayra çıxartdı. Bəylər bunu gördükdə təəccüb eləyib heyrətdə qaldılar. Qara köpək qaraca qızı buraxdı, amma o hərəkətsiz qalıb ayağa qalxmadı. Bəylər qaraca qızın üstünü aldılar. O zəif bir halla gözlərini açdı, lakin harda olduğunu anlamadı. Hüseyn qulağa ondan soruşdu. Qız, sən kimsən? Bu mağarada nə qayırırdın? Qaraca qız cavab vermədi. Rəhim bəy dedi, Hüseyn qulağa, görmürsənmi ki, qız hələ lazımınca özünə gəlməyib, nə sual eləyirsən? Mən əhvalatı onsuz da anlayıram. Qızın sifətindən və libasından qaraçı qızı olduğunu duymursan? Bu ov elədiyimiz ayı da əldə bəslənmiş qaraçı ayısıdır. Ancaq sahibi harda qalmış, burası mənim üçün aşkar deyil. Səlim bəy qıza diqqətlə baxıb dedi, Hə, bu qızı mən görmüşəm. Məşhur oxuyan və oynayan qaraca qızdır. Sahibi də qaraçı Yusifdir. 3 ay bundan qabaq ona nə qədər pul və xələt vəd elədimsə də, bu qızı mənə satmadı. İndi yaxşı əlimə düşüb. Siz öləsiz, gündə qonaqlıq eləyib sizə böyük keyf verəcəyəm. Hüseyn qulağa bunu eşitdikdə dedi, Demək o keyfi mən verə bilmərəm? Əslinə baxsan, qız mənə çatar, çünki mənim köpəyim tapıb. Bəylərin arasında bəhs düşdü. Səlim bəy dedi, Hüseyn qulağa, özün yaxşıca bilirsən ki, arvadın Pəricahan xanım qaraçı qızını evinə qoymaz. Nə üçün bəhs eləyirsən? Nə üçün qoymur? Ev sahibi odur, yoxsa mən? Bundan əlavə qızı piri kişiyə verəcəyəm ki, o saxlasın. Bəylər buna razı oldular. Hüseyn qulağa qızı nökərlərinə tapşırdı. Bəylər yenə ov eləməyə başladılar. Lakin 4 saata qədər meşəni dolanıb, 1 tülkü və 3 dovşandan başqa əllərinə bir ov keçirə bilmədilər. Ona görə ovu tərk eləyib yola düşdülər. Qaraca qız özünə gəlib yol uzunu, başına gələn əhvalatı ala yarımçıq nağıl elədi. Hüseyn qulağa onun atasız yetim olduğunu eşidib dedi, Çox gözəl oldu. İndi heç kəs qızı məndən ala bilməz. Axşam vaxtı Hüseyn qulağa öz dostları Rəhim bəy və Səlim bəylə bərabər evlərinə gəldilər. İtlərin hürməyi, ovçuların səsləri, nökər və mehtərlərin qışqırığı bir-birinə qarışmışdı. Ağca xanım bu səsküyə mürəbbiyəsindən izinsiz bayıra çıxdı. Kənarda durmuş qaraca qızı görüb ona yaxınlaşdı. Qaraca qız və Ağca xanım nəzərlərini bir-birinə salıb bir müddət diqqətlə baxışdılar. Bu 2 uşağın arasında böyük fərq vardı. Birinin ata-anası bəyzadə, o birisininki isə yoxsul idi. Biri zəif, zərif, hər bir işdə özgəyə möhtac olduğu halda
O biri Polat kimi sağlam bədənli, az yaşında çox görmüş, öz zəhməti ilə məişət eləyən bir uşaq idi. Birinin baxışı sanki özgələrini köməyə, o birinin nəzəri isə hamını qovğaya çağırırdı. Ağca xanım zərif əlini qaraca qıza uzatdı. O da köbud barmaqları ilə onun əlini sıxdı. Ağca xanım bu sıxmağa davam eləməyib qışqırdı, sonra güldü. Biraz çəkmədi ki, şirin söhbətə başladılar. Bu vaxt Hüseynqulu ağa qaraca qızı unudub otaqda bəylərlə ov bəhsinə girmişdi. Ağca xanımla qaraca qızın söhbəti çox çəkmədi. Pərcahan xanım otağından həyətə indi və qızını qaraca qızla söhbət eləyən görüb çox bərk acıqlandı və mürəbbiyəsini çağırıb dedi. Nə üçün öz vəzifənizi unudursunuz xanım? Baxın, tərbiyə verdiyiniz qız kiminlə dostluq eləyir? Otağını aparın, bu gecə şamsız qalacaq. Mürəbbiyə gözü yaşlı Ağca xanımın əlindən tutub otağını apardı. Qaraca qıza da Pərcahan xanım dalımca gəl, qaraçı qızı, deyib Hüseynqulu ağanın otağını apardı və rişxəndlə dedi. Bu şahzadə qızını hardan tapıb gətirmisən? Qızınla tanış olub çox şirin söhbət eləyirdilər. Hüseynqulu ağa əhvalatı ona nağıl eləyib dedi. Pərcahan, qızına yazığın gəlsin, gör yoldaşsızlıq onu nə hala salıb. Qoy bu qızla oynasın, atdansın, qol qanada açılsın, bədəni bərkisin, keyfi açılsın. Bu qız qaraçı qızı deyil və olsa da nə eybi var? Xanımın yanında qaravaşı olmaz, mürəbbiyəsi yanında olacaq. Bir pis iş eləyərsə tərbiyə eləyib qoymaz. Bu sözlər Pərcahan xanıma əsla təsir eləmədi. Sən mənə söz vermişdin ki, tərbiyə məsələsinə qarışmayacaqsan. İndi nə üçün sözündə davam eləmirsən? Bu qız burdan gedəsidir, artıq söz lazım deyil. Xeyr, bu qız burada qalasıdır, deyə Hüseynqulu səsini ucaqdı. Sənə deyirəm, bu qız bu saat burdan gedəsidir. Yoxsa mən burada qalmaram, deyə Pərcahan xanım qəzəbləndi. Səlim bəy fürsəti fövtə verməyib dedi. Onda verin, mən aparım. Hüseynqulu ağa dedi. Səlim bəy, heç vaxt ona razı olmaram. Necə ki sizə demişəm, elə də eləyəcəyəm. Qaraca qız bağbanın piri babanın yanında olacaq. Pərcahan xanım dedi. Bu şərtə mən də razıyam. Ancaq Ağca xanımla bilmərrə əlaqəsi olmayacaqdır. Çünki ondan pis xasiyyət götürər. Bu şərtlə aparıb qaraca qızı piri kişiyə tapşırdılar. Piri kişinin daxması ağalığın böyük meyvə bağının içində idi. Piri kişi 70 yaşında yumşaq təbiətli bir qoca idi. Heç bir kəsi yox idi. Özü də Hüseynqulu ağanın rəiyyəti olub, onun atası zamanından bu bağa bağbanlıq eləyirdi. Piri kişi həmişə bağda ömür sürüb, işi düşməsə ağalıq qapısına gəlməzdi. Xidmətçilər Hüseynqulu ağadan qorxub hüzurunda titriyirdilər, lakin piri kişi kimsədən qorxmazdı və bacardığı qədər qulluqçuları ağaların zülmündən mühafizə eləyərdi. Ona görə onu başqa nökərlər sevərdi. Qaraca qızın saxlanmaq üçün piri kişiyə verilməsi onu çox şad elədi. Öz komasında qaraca qız üçün yer hazırladı, onu yedirib rahat elədi. Qaraca qız yatağına girib bir müddət yata bilmədi. Sonra piri kişidən soruşdu. Baba, o xanım qızını nə üçün mənlə oynamağa və söhbət eləməyə qoymur? Qızım, onlar bəydilər, biz rəiyyət. Onlar ağadılar, biz nökər. Bizimlə onların nə yoldaşlığı? Qızım, sən Ağca xanımı yaddan çıxar. O sənə yoldaş deyil. Qaraca qız bu sözlərlə sakit olmayıb düşünürdü. Mən Ağca xanıma neynədim ki, anasının mənə acığı tutdu. Bu gecə ona yemək verməyəcəklər. Yazıq ac qalacaq. Anam sağ olanda məni də naharsız qoyardı. Ancaq mən nadinclik eləyərdim. Bu heç zad eləməmişdi. Qaraca qız fikrini bir yerə çıxarmamış, yuxuya getdi. O gecəni həmin fikirlər Ağca xanımı da sakit eləmirdi. Nə anasının, nə mürəbbiyəsinin nəsihətini anlamırdı. Nə səbəbə mən o qızla oynayıb danışa bilmərəm? Mən bəy qızı olanda nə olar? Məni nə üçün şamsız qoydular? Qaraca qız çox təəccüblü şeylər danışırdı. O deyirdi ki, sənə qaval çalmaq, oynamaq öyrədəcəyəm. Ah, nə üçün anam məni qoymadı ki, onunla çoxluca danışım?
Ağca xanım yorğanı başına çəkib gizlincə ağlamağa başladı və birazdan sonra yuxuya getdi. Piri kişi hələ uşaqlıqdan gün çıxmamış yuxudan durmağı adət eləmişdi. İndi də tezdən qalxıb ocağı qaladı, özü kimi ömrü keçmiş, hissdən qaralmış çaydanı suyla doldurub ocağa qoydu və daxmadan çıxdı ki, bağı dolansın. Piri kişi bu bəslədiyi bağı çox sevərdi. Buradakı ağacların çoxunu özü öz əli ilə əkib becərmişdi. O ətrafda bitən bir meyvə ağacı yox idi ki, bağda olmasın. Hüseynqulu ağanın bu bağı mülkədarlar arasında xeyli şöhrət qazanmışdı. Hüseynqulu ağaya qonaq gələndə o öz qonaqlarını bağına tamaşa eləməyə aparırdı. Bağı oğrudan qorumağa bir kişinin bircə köməkçisi vardı. O da Qaraca qızı mağaradan çıxaran qara köpəyi idi. Qara köpək çox heybətli və hünərli bir it idi. Onun qorxusundan heç kəs bağa dolana bilməzdi. Bu köpəkdə bir qəribə hal vardı. Hər kəs ki, piri kişiyə düşmən idi, köpək onu sevməyib yaxına qoymazdı. Piri kişi bir yeni şəxslə tanış olanda, qara köpək o adama quyruq bulayıb yaxınlaşsaydı, piri kişi onu özünə dost hesab eləyərdi. Əksinə, o adama dişlərini ağardıb mırıldasaydı, onu özünə düşmən bilərdi. Qara köpəyin bu hissini piri kişi dəfələrlə imtihan elədiyi üçün belə deyərdi. Dost düşmənimi qara köpəklə tanıyıram. Piri kişi qara köpəyi heç vaxt zəncirləmirdi. Gecə və gündüz qara köpək asudə idi. Bununla belə qara köpək bağdan kənara çıxmazdı. Ancaq bəzi vaxt Hüseynqulu ağa ova getdiyi də o da həvəslənib ov tulalarına qoşulardı. Bu vaxt onu geri qaytarmaq üçün gərək piri kişi özü gələydi, yoxsa kimsəyə qulaq asmazdı. Piri kişi komadan çıxdıqda qapını açıq qoymuşdu. Bu halda qara köpək içəri girib evdə bir adamı yatmış gördü. Qulaqlarını şəkləyib heybətli bir halətlə ona tərəf yönəldi. Sonra qaraca qızı tanıyıb quyruğunu buladı və irəli gəlib yanında uzandı. Əlini yalamağa başladı. Bu vaxt qaraca qız gözlərini açdı və hələ yuxulu olduğu üçün qara köpəyi tanımayıb qışqırdı. Bunun səsinə piri kişi cəld içəri girib dedi. Qızım, heçin qışqırdın? Kimdən qorxdun? Baba, burada ayı var. Yox, qızım, qara köpəkdir, qorxma. Burada ayının nə işi var? Sonra qara köpəyə çəkil, deyib onu bayra qovladı. Yat, qızım, yat, hələ tezdir. Yox, baba, daha yuxum gəlmir, mən həmişə tez dururam. Çox yaxşı eləyirsən, qızım. Adam gərək səhər tezdən dura ki, bədəni sağlam ola. Qaraca qız paltarını geyib dedi. Baba, əl üzümü harda yuyum? Budur, daxmamızın yanından su axır, ged orada yu. Qaraca qız üzünü yumağa getdi. Piri kişi də süfrəni salıb, pendir, çörək və yağ qoydu. Sonra çaydandan iki fincan çay töküb süfrəyə qoydu. Bu vaxt qaraca qız üzünü yuyub, içəri girdi. Al qızım, üzünü sil, otur çay çək. Piri kişi qaraca qıza dəsmal verdi. Qaraca qız da əl üzünü qurudub süfrəyə oturdu. Hər ikisi yeyib içməyə məşğul oldular. Çaydan sonra piri kişi qaraca qıza dedi. Dur qızım, gün qızmamış, həm bağımızı gəzək, həm də ağalar üçün meyvə dərək. Piri kişi özü bir səbət götürdü və qaraca qıza da bir cəvərən verdi. Evdən bayra çıxdıqda qara köpək də onlara qarışdı. O quyruğunu buluya-buluya qaraca qıza yanaşdı. Qaraca qız onun başını sığallayıb cəvərəni onun boynundan asdı. Qara köpək başını buluyub cəvərəni yerə saldı. Qaraca qız götürüb yenə boynuna keçirdi. Qara köpək bu dəfə də başını əyib cəvərəni yerə saldı. Piri kişi dedi. Qızım, zəhmət çəkmə, qara köpək azadəliyə öyrənib. O təlimə yatmaz. Yox, baba, yatar. Bir gör onu necə öyrədəcəyəm. Bunu deyib qaraca qız qara köpəyin qabağına çöməldi və onun gözlərinə baxarkən dedi. Qaraca köpəyim, ağıllı köpəyim, cəvərəni götür. Qaraca qız cəvərəni yenə onun boynuna saldı. Bu dəfə qara köpək cəvərəni yerə salmayıb, qaraca qızın üzünə baxa-baxa yanınca getdi. O da sevincək dedi. Afərin qaraca köpəyim, baba gördün? Görürəm qızım və çox da təəccüb eləyirəm. Qara köpək indiyə qədər məndən başqasının əmrinə tabi olmayıb.
İndisə hətta cəvərini də aparır. Hələ bu nədir baba, gör ona nələr öyrədəcəyəm. Mənə qaraçı dəstəsində olan zaman ayını, meymunu və qeyri heyvanları öyrədəndə görmüşəm. Ancaq baba heyvanı əzizliyə-əzizliyə öyrətməlidir. Yoxsa döyməklə bir şey olmaz. Amma qorxutmağın eybi yoxdur. Bax, Yusif ayını döydü, o da onu parçaladı. Piri kişi Qaraca qızın əhvalatını balaca eşitmişdi. İndi isə Qaraca qızın kim olduğunu, bu vaxta qədər necə yaşadığını ona ətraflı nağıl eləyirdi. Qaraca qızın ürək yandırıcı faciəsindən rəhimdil piri kişi xeyli qəmgin oldu və ürəyində bu yetim uşağa məhəbbəti artdı. Səhərin saf və gözəl havası, kolların və meyvələrin ətri, quşların nəğmələri insana zövq səfa verirdi. Belə təbiət içində yaşamış piri kişiyə baxanda adam onun 70 yaşında olduğuna inanmırdı. Onlar gəlib almalığa çatdılar. Qırmızı ətirli almaları gördükdə Qaraca qızın gözləri parladı. Baba, nə gözəl almalardı. Qızım, bağımızda hər cür meyvə var. Dərib yeməyi qadağan eləmirəm. Ancaq ac qarını yeməyəsən, yoxsa azarlarsan. İndi sən ağaca çıx, almaları dər, mən də səbətə yığım. Qaraca qız tez ağaca durmaşdı, almaları dərib yerə tökməyə başladı. Ağzını da bikar qoymurdu. Birazdan sonra piri baba dedi, qızım, daha bəst, düş gedək, bir qədər armud, üzüm və hulu yığaq. Qaraca qız düşdü. Almalardan cəvərəninə qoyub yenə qara köpəyin boynunu astı. Armudluğa gedərkən birdən qara köpək cəvərini yerə atıb ildırım kimi götürüldü. Qaraca qız tökülmüş almaları yığarkən baxıb gördü ki, bir balaca pişik qaçır. Qara köpək də istəyir onu tutsun. Bunu görcək Qaraca qız cəld qalxıb yüyürə-yüyürə qara köpəyi geri çağırdı. Lakin nə qədər qışqırdısa, o pişikdən əl çəkmədi. Piri baba da çağırdı. Qara köpək onun da sözünə qulaq asmadı. Qara köpək az qalmışdı ki, onu tutsun, pişik cəld armud ağacına dırmaşıb özünü qızmış köpəkdən xilas eləyə bildi. Qaraca qız bu işdən xeyli şad olub, əllərini bir-birinə vura-vura, qaqqıltı ilə gülməyə başladı. Dız, qara köpək, dız, necəsən, tuta bildin, deyə qara köpəyə yanıq verirdi. Qara köpək isə işi belə gördükdə, ağacın dibində elə həşir eləməyə başladı ki, sanki bu saat pişiyi səsi ilə qorxudub yerə salacaqdı. Yazıq pişik hərçəndi hündürdə idi və əl çatan yerdə deyildi, lakin bununla belə titriyə-titriyə gözlərini qara köpəkdən çəkə bilmirdi. Qaraca qız özünü ağaca yetirib dırmaşmağa başladı. Pişik onu görüb oturduğu budaqdan yuxarı çıxmadı. Qaraca qız ona yaxınlaşıb gördü ki, xallıca gözəl bir pişik balasıdır. Piri kişi də Qaraca qızın almalarını cəvərənə doldurub armud ağacının dibinə gəldi. Bu halda qara köpək bir qədər sakit olmuşdu. Amma yenə də gözləri ağacdaydı. Baba, bax, nə gözəl pişik balasıdır. Bunu aparıb evimizdə saxlayacağım. Çox yaxşı qızım, apar. İndi armudları da dər, sonra düş. Qaraca qız armudları dərib pişiyi qucağına alaraq yerə düşdü. Qara köpək əvvəl bir qədər özünü rahatsız saxladı. Sonra Qaraca qızın səyi ilə bilmərrə sakit oldu və axırda pişiyə də dəyməyib, onunla dostluq binasını qoydu. Meyvələr hazır olduqda piri baba dedi, İndi bunları ağalığa aparmaq lazımdır. Qapıya kimi mənə kömək elə, sonra mən özüm apararam. Baba, məyər mən ağalığa gedə bilmərəm? Yox, qızım, getsən Pəricahan xanıma xoş gəlməz. Elə bilər ki, onun əmrindən çıxırıq. Qaraca qız piri kişini bağın qapısına kimi ötürüb, öz xalxal pişiyini qucağına aldı, bağı gəzməyə başladı. Çəpərin qırağı ilə gedərkən Qaraca qız gördü ki, Ağca xanım da mürəbbiyəsi ilə skamyanın üstündə oturub kitab oxuyur. Görünürdü ki, Ağca xanım kitabı fikirlə oxumur və oxuduğunu da sevmirdi. Bu halda bir gözəl kəpənə gəlib Ağca xanımı xanım oturduğu skamyanın üstünə qondu. Ağca xanım gizlincə kəpənəyi tutmaq istədisə də, lakin tuta bilmədi. Bunu mürəbbiyə görüb çox acığı tutdu və hissli Ağca xanımın əlindən tutub evə apardı. Qaraca qız bir müddət dayandı ki, görsün Ağca xanım yenə bağçaya çıxacaqmı?
Birazdan sonra mürəbbiyə yalnızca gəlib skamyanın üstündə əyləşdi və kitab oxumağa məşğul oldu. Qaraca qız duydu ki, o Ağca xanımı evə salıb dustaq elədi. Bu işdən rəhimdil Qaraca qızın nə qədər Ağca xanıma ürəyi yanıb yazığı gəldisə, bir o qədər də mürəbbiyəyə düşmənçiliyi artdı. Ağalıq evi təzə qayda ilə tikilmiş iki mərtəbə gembol bir imarət idi. Bundan başqa evin baş tərəfində üç balaca otaqdan ibarət bir qədim tikili də vardı. Bu Hüseyn Qulağanın babasından qalma köhnə bir imarət idi. Bu evin pəncərələri xırda və rəngbərəng şüşələrdən ibarət idi. Bu evlərdə heç kəs olmurdu. Həmişə iki otağın ağzı bağlı olardı. Orada Hüseyn Qulağanın babasından qalma əntik şeyləri saxlanırdı. Ancaq üçüncü otaq qədim yaraqlar və zinətli şeylərlə bəzənib Hüseyn Qulağa üçün açıq saxlanırdı. Burada Hüseyn Qulağa nahardan sonra uzanıb biraz rahatlıq eləyərdi. Bu otağın bircə dənə pəncərəsi vardı. O da qeyri pəncərələr kimi yana açılmayıb yuxarı çəkilirdi. Onun xırdaca və rəngbərəng şüşələri içəriyə bir o qədər işıq buraxmazdı. Ona görə də otağın içi qaranlıq idi. Bu otaq ağalıqda baba otağı adı ilə məşhur idi. Axır vaxtlarda Ağca xanım müqəssir olduqda onu tənbih üçün bu otağa salırdılar. Qaraca qız çəpər uzunu gəlib evin başına çatdıqda gözləri nağıl elədiyimiz baba otağına sataşdı. Pəncərənin abı, yaşıl, qırmızı, sarı və qeyri rəngli şüşələri Qaraca qızın diqqətini cəlb elədi. Çəpər hündür olduğundan Qaraca qız bu otağı yaxşı görə bilmirdi. Ona görə də bir ağaca çıxdı ki, oradan baxsın. Bunu Ağca xanım içəridən görürdü. Barmağı ilə şüşəni döydü ki, özünün orada olduğunu Qaraca qıza bildirsin. Birdən şüşə cingilti ilə sınıb yerə töküldü. Bundan hər ikisi qorxuya düşdü. Qaraca qız ağacdan yerə düşmədisə də, yarpaqların qalın yerində özünü gizlətdi. Birazdan sonra Ağca xanım sınan şüşənin yerindən baxıb, yavaşcadan Qaraca qızı çağırdı. O da özünü ona göstərib dedi. Ağca xanım, səni orada mürəbbiyən mi dustaq eləmiş? Bəli, onu sən hardan bildin? Mən bayaq çəpərin arasından güllü bağçaya baxırdım. Sən də kitab oxuyurdun. İstəyirdin kərpənəyi tutasan, mürəbbiyənin səni acığı tutdu, dustaq elədim. Doğru deyirsən, anamın və mürəbbiyəm Maria İvanovnanın acığı tutanda məni buraya salırlar. Ah, sən nə xoşbəxt uşaqsan. Mənim kimi dustaq olmayıb, özün üçün bağda azad gəzirsən. Sən də həmişə dustaq olmursan ki, qeyri vaxtlarda mənim kimi gəzirsən. Yox, məni heç kəs də oynamağa qoymurlar. Gəzəndə həmişə Maria İvanovna yanımda olur. Mən onunla gəzməyi sevmirəm. Qaraca qız dedi. Neynəməli, səni mənimlə oynamağa qoymurlar. O qucağındakı nədir? Deyə Ağca xanım soruşdu. Qaraca qız xallı pişiyi ona göstərib dedi. Bu pişik balasını bu sabah bağdan tapmışam. Ah, nə gözəl pişikdi, deyə Ağca xanım köksünü ötürdü. İstəyirsən sənə bağışlayım. Çox yaxşı, gətir bu deşikdən ver. Oraya nə tör gəlim, qapıdan gəlsəm məni görərlər və qoymazlar. Gör çəpərdən keçə bilərsən. Yaxşı, görüm keçə bilərəm, deyə Qaraca qız ağacdan düşüb çəpərdən keçməyə yol axtarmağa başladı. Gəzərkən çəpərin altından su arxının yolunu gördü. Bu deşikdən Qaraca qız xeyli çətinliklə evin dal həyətinə çıxdı. Sonra gizlincə gəlib pəncərənin qabağına çıxdı. Ağca xanım sevinə-sevinə dedi. Hardan keçdin? Su arxının deşiyindən. Al, gör nə yaxşı pişikdi. Ağca xanım pişiyi alıb bağrına bastı. Qaraca qız deşiyindən içəri baxıb dedi. Nə gözəl otaqdı. Nə çox yaraq asılıb. Ağca xanım dedi. Mən buranı sevmirəm. Özüm də qorxuram. Pəncərəni aça bilsəydim, sən də gələrdin, burada söhbət eləyərdik. Ancaq onu yuxarı qaldırmaq lazımdır. Mənim də gücüm çatmır. Qoy görüm, Maria İvanovna qapının daldan bağlamış ya yox. Ya yox. Bunu deyib Ağca qapını çəkdi. Qapı açıldı. Ah, nə yaxşı oldu. Tez ol, gəl. Qaraca qız ətrafına baxa-baxa cəld içəri girdi. Hər ikisi sevinərək bir-birini qucaqladı. Sonra da şirin söhbət eləməyə başladılar. Bu vaxt Maria İvanovnanın oxuduğu kitab xeyli maraqlı olduğundan
başı qarışıb, Ağca xanımı bir saat əvəzinə 2 saat dustaq elədiyindən xəbəri yox idi. Lakin bu unudulmağa Ağca xanım çox şad idi. O, qaraca qızı vaxtında qaçırmaq üçün tez-tez qapıya çıxıb baxırdı ki, görsün mürəbbiyəsi gəlirmi? Bir dəfə də çıxanda anasını yanında hazır gördü. Bu ittifaqdan Ağca xanımın rəngi qaçıb bədəninə titrətmə düşdü. Özünü elə itirmişdi ki, anasının sualına cavab verə bilmirdi. Pərcahan xanım baba otağını açıq görüb fikir elədi ki, Hüseynqulu ağa içində olar. Bu qəslə oraya girmək istədikdə Ağca xanım lap özünü itirib onun qabağını kəsdi. Ana, buraya girmə, girmə, deyə özü də ağlamağa başladı. Pərcahan təəccübdəykən Maria İvanovna gəlib çıxdı və ondan qızının dustaq olmağını bildi. Pərcahan xanım mürəbbiyə və onların arxasınca Ağca xanım otağa girdilər. Pərcahan xanım pişiyi görüb soruşdu. Bundan ötürü mü qorxdun? Nə gözəl pişiydi, bunu saxlamağa sənə izin verirəm. Ağca xanım qaraca qızı içəridə görməyib bir qədər ürəkləndi. Qaraca qızsa divanın altına girib gizlənmişdi. Hər üçü otaqdan çıxıb qapını bağladılar və nahar yeməyinə getdilər. Qaraca qız qapısı bağlı evdə qaldı. Xanımlar gedəndən sonra qaraca qız cəld divanın altından çıxıb qapıya yürüdü ki, bir kəs gəlməmiş buradan getsin. Lakin qapını daldan çəftələnmiş görüb məyus qaldı. Sonra pəncərəni çəkmək fikrinə düşdü, amma nə qədər çalışdısa da bir şey bacarmadı, çünki pəncərənin yuxarıdan 2 nazik dəmir millə bağlı olduğunu anlamayıb, ancaq var gücü ilə yuxarı qaldırdı. Xeyli çalışdıqdan sonra qaraca qız ümidsiz divanın üstündə oturdu. O, xeyli təşvişdə idi, çünki bilirdi ki, bu sirrin üstü açılsa, Pərcahan xanım onu buradan qovub, qızına da böyük təmbih eləyəcək. Biraz oturandan sonra qaraca qız yenə pəncərəni çəkmək fikrinə düşdü. Bu səfər diqqət yetirdikdə nəzəri dəmir millərə sataşdı. Dərhal qalxıb onları çıxartdı və sonra pəncərəni çəkməyə başladı. Pəncərə hərçənd ağır idi, amma qaraca qız da qüvvətli idi. O, pəncərəni qaldırıb altından çəftə ilə bənd elədi. Sonra pəncərədən çıxıb qapını açdı. Pəncərəni saldı, bayra çıxıb qapını bağladı. Gəldiyi deşikdən bağa girib komalarına getdi. Bu vaxt Ağca xanım qaraca qız barəsində artıq dərəcədə istirabdaydı. Boğazından əsla çörək getmirdi. Fikri müdam qaraca qızın yanındaydı. Hətta qəsdən şorbanı süfrəyə tökdü ki, bəlkə onu tənbih eləyib yenə baba otağına salarlar. Lakin bu hilə onun muradına çatdırmadı. Çünki Pərcahan xanım qızının rəngi qaçdığını görüb təşvişə düşdü. Qorxma qızım, eybi yoxdur. Xorəyi süfrəyə qəsdən dağıtmadın ki, özü töküldü. Yoxsa qızım azarlısan? Bunu deyib Pərcahan xanım əlini qızının alnına qoydu. Doğrudan da qızdırman var. Biraz şorbə iç, sonra yatacaqsan. Daha bir gün bugün heç yerə çıxmayacaqsan. Bu əhvalatdan Ağca xanım daha da artıq təşvişə düşüb dedi. Yox, ana, mən azarlı deyiləm. Məni yatacaq otağına göndərmə. Hüseynqulu ağa üzünü arvadına tərəf tutub dedi. İndi sapsağ qızı azarlı eləyəcəksən. Rica eləyirəm, mənim tərbiyə verməyimə qarışmayasan. Nə üçün? Mən ata deyiləm. Atasan, ancaq nadansan. Nadan atadan qız nə tərbiyə görə bilər? Hüseynqulu ağa cəld yerindən qalxıb, acıqlı-acıqlı yumruğunu masaya elə bərk vurdu ki, boşqablar bir-birinə dəydi. Sus! Tezliklə sənə göstərərəm ki, bu evin sahibi mənəm. Bunu deyib, Hüseynqulu ağa qabağındakı boşqabı götürüb yerə çaxdı və hirsli yemək otağından çıxdı. Get, piyan saldat, deyə Pərcahan xanım bağırdı. Bu hadisədən yazıq Ağca xanım titriyərək göz yaşı tökməyə başladı. Pərcahan xanım mürəbbiyəyə dedi. Bu qızı otağına apar, soyundurub rahat elə, sonra geyin, bəzi şeylər almaq üçün şəhərə gedəcəyik. Dayə Ağca xanımla getdilər. Pərcahan xanım da öz otağına getdi. Birazdan sonra Pərcahan xanım mürəbbiyə ilə faytona minib yola düşdü. Anası gedəndən sonra Ağca xanım bir müddət otaqda qalıb pəncərədən baxdı. Oradan dəmir yolu stansiyası görünürdü.
Vağzal Hüseynqulu ağanın mülkündə tikilmişdi. Hərdən bir Ağca xanım öz mürəbbiyəsi ilə oraya gəzməyə gedərdi. Birdən vaqon fit verdi. Hə, anam gil getdi. Bir də axşam çağı gələcəklər. İndi gedim Qaraca qızı dustaqdan xilas eləyim. Bunu deyib Ağca xanım cəld geyindi və çıxıb baba otağına tərəf getdi. Oraya yetişdikdə gördü ki, otağın qapısı çəftəsizdir. Yavaşca qapını açıb içəri girdi. Gördü ki, atası divanın üstündə uzanıb, sigara çəkir və ondan başqa da içəridə kimsə yoxdur. Bu ittifaqa Ağca xanım həm şad oldu və həm də təəccüb elədi. Bu vaxt atası onu gördü. Ə, qızım, dustaqlıqdan qaçmısan? Çox da yaxşı eləmsən. O dəli ananın sözlərinə qulaq asma. Gəl, biraz ata-bala söhbət eləyək. Ağca xanım atasının belə mehriban rəftarından istifadə eləyərək onun qucağına atıldı. Sonra başını əyib divanın altına baxdı və Qaraca qızı orada görməyib mat qaldı. Hüseynqulu ağa soruşdu. Qızım, nə üçün mat qalmısan? Söhbət elə görək nə var, nə yox? Ağca xanım soruşdu. Ata, sən çoxdan buradasan? Nahardan sonra gəldim, qızım. Sən gələndə qapı açıq idi? Yox, mən özüm açdım. İçəridə kim vardı? İçəridə bax, bu xallı pişik vardı. Bunu deyə-deyə Hüseynqulu ağa dal tərəfində qırılıb yatmış pişiyi ona göstərdi. Qızım, bundan ötürmü soruşdun? Ağca xanım pişiyi alıb dedi. Yox, ata, bundan ötürü soruşmuram. Bəs kimdən ötürü soruşursan? Ağca xanım cavab verməyib fikrə getdi. Qızım, nə üçün fikrə getdin? Uşaq atasından söz gizlətməz. Ağca xanım bilirdi ki, atası arvadının acığına Qaraca qızla oynamağa ona izin verər. Ona görə sirri açmaq istədi. Atasının boynunu qucaqlayıb dedi. Ata, anama deməzsən ki, söyləyim. Demərəm, qızım, söylə. Ağca xanım əhvalatı ona söyləyib soruşdu. Ata, bəs Qaraca qız burada necə çıxıb? İndi mənim piri kişi ilə işim var. Sən də mənimlə gedərsən. Orada Qaraca qızla oynarsan və həm də onun burdan necə çıxmağını özündən soruşarsan. Bunu deyən Hüseynqulu ağa divanın üstündən qalxdı. Ağca xanım şadlığından bilmirdi ki, neynəsin. Hüseynqulu ağa qızla bərabər bağı gəzirkən piri kişinin daxmasına çatdı. O vaxt piri kişi qapısında oturub səbət hörürdü. Qaraca qız da arxda qabları yuyub daxmaya girirdi. Qaraca qız Hüseynqulu ağanı görüb qorxuya düşdü. O, içəridən döşək gətirib yaşıl otların üstünə saldı. Hüseynqulu ağa oturdu və üzünü qızlara tutub dedi. Siz də gedin bağda oynayın. Qaraca qız qavalını götürüb Ağca xanımla gəzməyə və oynamağa getdilər. Ağca xanım və Qaraca qız əl-ələ verib bağda qaçmağa və oynamağa başladılar. Ağca xanım başına gələni Qaraca qıza nağıl elədi. O da baba otağından necə çıxdığını ona söylədi. Bunlar öz aralarında söz qoydular ki, mümkün olduqca baba otağında görüşsünlər. Qaraca qız Ağca xanıma qaval çalıb mahnı oxumağı və oynamağı öyrədirdi. Axırda hər ikisi göy otun üstündə oturub söhbət eləməyə başladılar. Ağca xanım bu halda çox şad idi. Ancaq anasının bir neçə saatdan sonra qayıtması yadına düşdükcə ürəyi sıxılırdı. Birazdan sonra Hüseynqulu ağa piri kişi ilə gəlib qızlar oturduğu yerə çatdılar. Bunlar qızları götürüb arı pətəklərinin tamaşasına getdilər. Qızlar arıların işləməsinə çox həvəslə baxırdılar. Piri kişi bir pətəyə çatdıqda dedi. Bu pətəyin arıları çox vurağandılar qızlarım. Bunlardan özünüzü gözləyin. Bir başqa pətəyə çatdıqda gördülər ki, buranın arıları pətəyin ağzında qarışqa kimi qaynaşırlar. Bunu gördükdə kişi dedi, yaxşı vaxta gəlmişik, bu saat buranın arısı beçə verəcək. Sonra üzünü Qaraca qıza tərəf tutub dedi, qızım, qaçaraq get, evimizdən o gün sənə göstərdiyim ağ torbanı götür gəl. Qaraca qız yüyürərək getdi. Birazdan sonra arılar pətəkdən dəstə-dəstə çıxıb uçmağa başladı. Bir kişi onların dalınca düşdü. Axırda arılar bir gilas ağacının budağına qondular. Bir dəqiqə keçmədi ki, bir-birinin üstünə qonaraq üzüm salxımı kimi ağacdan sallandılar. Bu zaman Qaraca qız torbanı gətirdi. Hamı ağacın altında hazır oldu. Piri kişi Ağca xanıma dedi. Ağca xanım, hər yuvada bircə dişi arı olur.
ona şah deyərlər. Bir yuvada iki şah olanda dava olur. Yeni doğmuş şah məcbur olur uçub başqa yuvaya arasın. O vaxt onun dalına yeni törəmiş arılar düşürlər. Bax, gör yeni şahın qoşunları onu nə cür əhatə eləmişdir. İndi biz onu tutub təzə arı səbətinə salmalıyıq. Onda arılar da onun başına cəm olacaqlar. Bu sözlərdən sonra piri kişi üzünü qaraca qıza tərəf tutub dedi. Qızım, çıx ağaca və bu sallanan arıları torbanın içinə salıb ağzını büz. Qaraca qız pişik kimi ağaca dırmaşmağa başladı. Ağaca xanım piri kişidən soruşdu. Baba, o arılar qaraca qızı sancmazlar? Yox, xanım. Arını incitməsən və onlardan qorxmasan, adamı sancmazlar. Qaraca qız arı dəstəsini torbaya salıb, ağzını büzdü. Piri kişi dedi, İndi, qızım, budağı silkələ, arılar torbaya tökülsün, ya da budağı sındır, torbanın içində qalsın. Qaraca qız budağı sındırdı və aşağı indi. Piri kişi torbanı ondan aldı. Hamı arılığa gəldi. Piri kişi torbadakı arıları bir boş pətəyə boşaltdı. Ağca xanım, bu pətəyi sənin adına saxlayacağım və balı da öz ixtiyarında olacaq. Haçan könlüm bal istədiyi, gələrsən kəsib verərəm. Bundan Ağca xanım çox şad oldu. Hüseyn qulağa dedi, Qızım, bu da sənin arın. İndi gəl gedək, birazdan sonra anan gələcək. Axşam çağı Pəricahan xanım Maria İvanovna ilə şəhərdən gəlib çıxdı. Pəricahan xanım Ağca xanımı çox şad və yanaqları qızarmış görüb dedi, Bax, qızım, mənə qulaq asıb evdən bayra çıxmadın, ona görə sağalıb rəngin özünə gəldi. Gör, qızım, sənə nə qəşən şeylər gətirmişəm. Ağca xanım anası getirdiyi gözəl kuklalara, başqa oyun şeylərinə və şirin yeməli şeylərə baxıb çox şad oldu. Bu vaxt Ağca xanımın arzu elədiyi bir şey vardısa, o da bu şeyləri qaraca qıza göstərib onunla bölüşmək idi. Bu da ancaq baba otağında mümkün idi. Ağca xanımın təbiəti çox həlim idi. Özü də sözə baxan bir qız idi. Lakin qaraca qızla görüşmək arzusu onda o qədər artıq idi ki, mürəbbiyəsinin əmrindən çıxıb tez-tez özünü baba otağına saldırırdı. Ağca xanımın gündən günə sağlam olmağı anasını nə qədər şad eləyirdisə də, bir o qədər mürəbbiyəsinin əmrindən çıxıb özünə tənbih elətdirməyi onu qəmgin eləyirdi. Bu barədə Pəricahan xanım ərinə şikayət eləyəndə Hüseynqulu ağa rişxəndlə deyirdi. İki böyük arvad bir balaca uşağı tərbiyələndirə bilmirsiniz. Mən sizə məsləhət görürəm ki, onu tez-tez baba otağına salıb dustaq eləyəsiniz. Bu kimi hallarda Hüseynqulu ağa qızını acıqlanıb baba otağına göndərirdi və gizlin qaraca qıza xəbər verərdi. Piri kişi qaraca qızın Ağca xanımla gizlin görüşüb dostluq eləməsinə əsla razı deyildi. O bilirdi ki, quduz bəyzadələrdən başqa qeyrilərini insan dərəcəsinə qoymayan Hüseynqulu ağa bu yetim qızı arvadının acığına Ağca xanımın yanına buraxır. O bir tərəfdən piri kişi düşünürdü ki, bu sir açıldıqda Pərcahan xanım qaraca qızı qovacaq. Piri kişinin bir də narazılığı ondaydı ki, Hüseynqulu ağa ziynətli qaraçı libası tikdirib qaraca qıza geyindirirdi və öz qonaqlıqlarında oynadırdı. Bunun üstündə piri kişinin Hüseynqulu ağaya çox acığı tuturdu. Lakin qızı onun əlindən almaqda aciz idi. Piri kişinin fikri yanlış deyildi. Belə ki, bir dəfə Hüseynqulu ağa böyük qonaqlıq eləyib çox adam çağırmışdı. Bu qonaqlıqda oxuyub çalan dəstəsi də vardı. Hüseynqulu ağa qaraca qızın dalınca nökər göndərdi ki, gəlib oynasın. Bu vaxt qaraca qıza soyuq dəydiyinə görə yerdə yatırdı. Piri kişi qızı getməyə qoymadı. Bu ittifaqdan sərxoş ağa artıq dərəcədə qəzəbnak olaraq ikinci dəfə nökəri göndərdi ki, qızı yerdən qaldırıb gətirsin. Piri kişi əlacsız qaldıqda qaraca qız qalxıb qaraçı paltarını geydi və qavalını əlinə alıb yola düşdü. Qaraca qızın özünün də oynamağa meyli çox idi. O, rəqs eləməyi olduqca sevərdi. Odur ki, məclisdə mübariz istəyən pəhləvan kimi atıldı. Bir məharətlə oynamağa başladı ki, bütün danışıq və səs kəsildi. Qaraca qız elə coşmuşdu ki, orada olan adamlar onun gözündən itmişdi. Ancaq öz ustadı olan Yasəmən gözünün önündə durmuşdu.
Birdən qaraca qız elə bir tərzdə fırlandı ki, baxanların nəzərində bir şar kimi göründü. Qəflətən qaraca qız bir dizi üstə çökərək əlinin birini qavalla yuxarı tutub, o birini belinə qoydu. Rəqsi belə bitirmək qaraca qızın adəti idi. Qaraca qız qonaqlar tərəfindən gürültülü alqışlandı. Sonra hamı rica elədi ki, bu oyunu bir də təkrar eləsin. Qaraca qız qəbul eləmədi. Hətta Hüseynqulu ağanın da sözünə baxmadı. Hamının ümidi kəsilmişdi ki, birdən Ağacı xanım ortaya çıxıb, çalğıçılara həmin rəqsi çalmağa əmr elədi. Hamı təəccüblə ona baxırdı. Çalğıçılar çaldılar. Ağacı xanım da oynamağa başladı. Bunun oynamağı gözəl və qaydalı idi. Hər hərəkətindən məlum eləyirdi ki, bu qaraca qızın şagirdidir. Bir-iki dövrə vurandan sonra qaraca qızı çağırdı, o da dərhal sıçrayıb ortalığa girdi və hər ikisi qabağa oynamağa başladı. Bu xəbər bir anda ağalıq xidmətçilərinə yayıldı. Onlar dəstə ilə yüyürüb qapının ağzından tamaşa eləməyə başladılar. Bu xəbər Pərcahan xanıma da çatdı. O da tamaşaya gəldi. Ancaq o qızının oynamağına əsla şad olmayıb, acığından bilmirdi ki, neynəsin. Qızlar oynamaqlarını bitirdilər. Hər tərəfdən onlar alqışladılar. Onları alqışladılar. Hüseynqulu ağa fərəhlənib qızını bağrına bastı. Bəylər onu tərif eləyib, başını sığalladılar. Birazdan sonra Pərcahan xanım qulluqçusunu göndərib, Ağacı xanımı yanına çağırdı. Hüseynqulu ağa duydu ki, arvadı qızını tənbəh eləmək üçün çağırır. Bu fikir düz də çıxdı. O bir otaqdan Pərcahan xanımın bağırtısı gəlirdi. Hüseynqulu ağa səbr eləyə bilməyib, qonaqlardan üzr istədi və Pərcahan xanımın yanına gəlib gördü ki, Ağacı xanım hönkürtü ilə ağlayır və Pərcahan xanım da qışqırır. De görün, bu oynamağı səni kim öyrədib? Hüseynqulu ağa dedi. Buyur, cavabını mən verim. Bunu qaraca qız öyrədib. Sözün nədir? Qaraca qız onu harda görürdü ki, öyrətsin? Mən onunla görüşməyi qadağan eləməmişdim mi? Sən eləmişdin, lakin mən eləməmişdim. Bu evin sahibi mənəm, yoxsa sən? Kimin həddi var bundan sonra mənim əmrimdən çıxsın? Pərcahan xanım indiyə qədər ərini bu dərəcədə hissli görməmişdi. İndi ki belədir, daha mən bu evdə nə üçün oturmuşam? Özün bilərsən, otursan otur, gedirsən ged. Bunu bilməlisən ki, bundan sonra mən öz istədiyim kimi davranacağım. O bir otaqdan bəylər onun səsini eşitdilər. Rəhim bəy və Səlim bəy onun ailəsinə məhrəm olduqları üçün onları sakit eləməyə gəldilər. Hüseynqulu ağanı çəkib o biri otağa apardılar. Bu ittifaqdan qonaqlar pərişan olub bir-bir dağılmağa başladılar. Ancaq Rəhim bəylə Səlim bəy qaldılar ki, ərlə arvadı barışdırıb getsinlər. Bunlar istədiklərinə çatdılar. Hüseynqulu ağanın hirsi yatıb arvadına dedi. Nə üçün razı olmursan, Ağacı xanım oynasın, oynamağın nə zərəri var ki? Səlim bəy dedi, Pərcahan xanım, mənim qızım Ağacı xanım kimi oynamaq bilsəydi, onun başına dolanardım. Amma neynəməli ki, atası kimi şuursuz çıxıb, ayaq atmağı da bilmir. Rəhim bəy dedi, uşaq tayfası Ağacı xanım kimi oynamağa, gülməyə yaranıb, yoxsa mənim qızım kimi qara dinməzdən nə fayda? Pərcahan xanım onun sözünü kəsərək dedi, mən demirəm ki, qızım oynamaq bilməsin, lakin mən deyirəm ki, Mehdi ağanın nəvəsi Ağacı xanıma bir qaraça qızı ilə yoldaş olub oturub durmaq yaraşmaz. Bu ittifaqdan sonra mən Ağacı xanımı burada qoya bilməyəcəyəm. Mən irəliki kimi şəhərə köçəcəyəm və qızımı da pansiyona verəcəyəm. Hüseynqulu ağa burada qalsın, çünki şəhərdə yaşamağı sevmir. Hüseynqulu ağa buna razı oldu. Sabahçı günü Ağacı xanım anası ilə şəhərə köçdü. Yazıq qızcığaz istəkli dostu qaraca qızla görüşə bilmədi. Ağacı xanımın şəhərə köçməsi qaraca qıza böyük təsir elədi. Bir tərəfdən Ağacı xanımın ayrılıq həsrəti, o biri tərəfdən də onun ata-anasının arasına ədavət düşməsi qaraca qızı çox qəmgin eləyirdi. Onu şad eləyən bir şey varsa, o da qonaqlıqda zühur eləyən ittifaqdan sonra Hüseynqulu ağanın günlərini dostu Səlim bəy və Rəhim bəygildə keçirib, öz evində az görünməsi idi ki, beləliklə də qaraca qızı da oynamağa çağırmırdı. Bundan əlavə, qaraca qız özü də oynamağı tərk eləmişdi. O günlərini bağda keçirirdi. Yoldaşı da qara köpəyi idi. Bu it qaraca qızla elə dost olmuşdu ki, yanından iraq olmaq istəmirdi. Qaraca qız da onu elə öyrətmişdi ki, hər istədiyini eləyirdi.
Bir kişi həmişə bunları bir yerdə görəndə gülüb deyirdi. İki qara yaxşı tapışmısınız. Bir ittifaqdan sonra Qaraca qızın qara köpəyə məhəbbəti daha da artmışdı. Belə ki, bir gün Qaraca qız moruq yığmaq qəsdi ilə cəvərəni götürüb meşəyə getmişdi. Qara köpəy də yanındaydı. Meşə Hüseyn Qulağanın mülkündə idi. Qaraca qız azmaqdan və meşə heyvanlarından qorxmurdu. Çünki hər iki halda qara köpəyin onu xilas eləyə biləcəyini anlayırdı. Meşədə cəvərəni moruqla doldurub evə tərəf üz qoydu. Meşənin içindən dəmir yol gedirdi. Qaraca qız yolu keçdiyi zaman ayağı büdrüyüb yıxıldı və moruğu yola töküldü. Bunu yığan vaxt vaqon qatarı göründü. Qaraca qızın başı moruğuna qarışıb qatarın gəlməsindən xəbəri yox idi. O vaxt qara köpək meşədən yola çıxdı və Qaraca qızı başı aşağı moruq yığan və qatarı iti gələn görüb ildırım kimi götürüldü və Qaraca qıza elə döş vurdu ki, o da özü də dərəyə uçdular. Qaraca qızın sağ ayağı kola ilişib qanadı. Bunun ağrısından və qara köpəyin belə hərəkətindən acıqlanıb qışqırdı. Amma başını yuxarı qaldırdıqda vaqon qatarının keçdiyini gördü. Qaraca qız anladı ki, ağıllı köpək onu bu tövr ölümdən qutarıb. Ona görə də dərhal acığı yatdı və qara köpəyin başını sığallayıb onu əzizlədi. Sonra yola çıxdı ki, görsün cəvərəsi necə olub. Gördü ki, ondan ancaq qırılıb yerə tökülmüş çöplər qalıb. Qaraca qız ölümdən qutarmasına çox şad olub, cəvərənin tələf olmasına bir o qədər də yanmadı. Bu xəbər gedib şəhərə də çatmışdı. Ağca xanım dostu Qaraca qızın ölümdən xilas olmasına çox şad olub, atasına yazdığı məktubun içində bir şahı iriliyində zərli bir kağız da qoymuşdu ki, bu da mənim tərəfimdən qara köpəyə bəxşiş olsun. Yayın axır günləri idi. Ağca xanımın pansiyona girməsinə az qalmışdı. O, anasından rica elədi ki, bu axır günlərini kəndlərində keçirməyə izin versin. Pərcahan xanım razı olub dedi. Yaxşı qızım, mən özüm də səninlə bərabər oraya gedəcəyəm ki, biraz rahat olaq. Yoxsa burada gəlib gedənlərin əlindən bir dəqiqə asudə deyiləm. Ancaq Ağca, şərtim budur ki, o qaraçı qızıyla tamamilə əlaqəni kəsməlisən. Sən bəy qızısan, elə rəiyyət qızıyla oturub durmaq sənə yaraşmaz. Oyun atan şəhərə gəlmişdi, özü tutduğu əməlindən peşman olub. O deyirdi ki, mən arvadımın acığına Ağcanı qaraca qızla görüşdürürdüm. Yoxsa qızımın öz qaravaşı ilə dostluq eləməsinə heç mən də razı deyiləm. Bağın meyvəsi dərildikdən sonra piri kişini də qaraca qızı da qovacağam. Bu xəbərdən Ağcı xanım qəmgin və pərişan oldu. O indi kəndə getməsinə şad deyildi. O idi ki, səhərsi gün anası onu yuxudan qaldırdıqda, ''Ana, mən kəndə getmək istəmirəm.'' ''Ne üçün? Dünən sən özün demirdin mi? Qalx, təmbəllik eləmə.'' Ağca xanım istər-istəməz qalxıb geyindi. Pərcahan xanım kəndə gələcəklərini teleqrafla Hüseyn Qulu ağaya xəbər verdi. Qatar stansiyada dayandıqda Ağca xanım pəncərədən atasını görüb çağırdı. Vaqondan indiyidə Ağca xanım qaraca qızı kənarda durmuş gördü. Pərcahan xanımın başı şeylərinə qarışmışdı. Nökərlər şeyləri alıb faytona yığırdılar. Ağca xanım bundan istifadə eləyərək, gizlincə qaraca qızın yanına qaçıb, onunla görüşdü. Tez ol, get, xanım bizi burada görməsin, yoxsa yenə acığı tutar, deyə qaraca qız Ağca xanımı tələstirirdi. Doğru deyirsən, sonra görüşərik, deyə Ağca xanım ata-anasına yanaşdı və faytona minib yola düşdülər. Ağalar qapıya çatdıqda xidmətçilər həyətdə cərgə ilə düzülüb zalım xanımın qorxusundan tir-tir əsirdilər. Bunların içində piri kişi də vardı. Pərcahan xanım qaraca qızı orada görməyib, qızının ürəyini ondan soyutmaq üçün rişxəndlə dedi. Qızım, bu da dostun qaraca qızın vəfası. Gör səni nə tez yadından çıxartdı. Ağca xanım anasının bu tənəsinə səbr eləyib, sirrin üstünü açmadı. Sabahı gün Mariya İvanovna da gəlib çıxdı. Ağca xanımın buraya gəlməkdə məqsədi qaraca qızla gün keçirmək idi. O da mümkün olmadığından çox bikef və qəmgin idi. Qaraca qız da qəmgin idi. Komadan çıxmaq istəmirdi. Gün çıxıb qalxmışdı. Qaraca qız oyanmışdısa da hələ yerindən qalxmamışdı. Qızım, nə çox yatmışsan, sən heç belə gecikməzsən, azarlı deyilsən ki, deyə piri kişi soruşdu.
Yox, baba, azarlı deyiləm, amma durmağa heç könlüm yoxdur. Piri kişi komanın qapısını açıb dedi. Qızım, bax gör nə gözəl günəş çıxmış, belə havalarda ancaq təmbəllər yatar. Qaraca qız qalxıb aramla geyinməyə başladı. Sonra əl üzünü yuyub çay içməyə məşğul oldu. Çaydan sonra bayıra çıxdı. Həqiqətdə günəş xeyli parlaq idi. Bağı gəzərkən qaraca qızın gözünə qarışqa yuvası sataşdı. Bu qarışqaların içində qanadlıları da vardı. Onlar qalxıb havada uçurdular. Gah bu yuvanı, gah da o yuvanın ağzında qaynaşırdılar. Bir kişi qaraca qıza yaxınlaşıb dedi. Qızım, nəyə baxırsan? Qarışqalara baxıram, baba. Bunların içində qanadlıları da var. Baba, nə üçün? Qızım, onların qanadları həmişəlik deyil. Onlar töküləcəklər. Bugün qarışqaların toy günüdür. Maya tutandan sonra onların dişlərinin qanadı quruyub düşəcək. Dişilərinin. Qaraca qız babasından qarışqa toyu eşitcək, əllərini bir-birinə vurub şaqqıltı ilə gülməyə başladı. Piri kişi də ona qoşulub gülməyə başladı. Bəli, qızım, qarışqaların toyudur. Ged qavalını gətir, çal, onlar da səndən razı qalsınlar. Piri babanın bu fikri qaraca qıza xoş gəldi. O, qaçaraq köməyə gedib qabalını gətirdi. Çalıb oynamağa başladı. Piri kişi bu işdən şad oldu. Bu vaxt Ağca xanım mürəbbiyəsi ilə bağçada oturmuşdu. Mariya İvanovna kitab oxuyurdu, Ağca xanım da evciyi tikirdi. Çiçəkləri dərib özü onu bəziyirdi. Bu zaman onun qulağına qaraca qızın nəğməsinin səsi gəldi. Onu görmək üçün çəpərin qırağına gəldi. Ağca xanım qaraca qızın çəpərin yanında oxuduğu mahnını dinləyərkən qıvrılıb özünü günəşə verən zəhərli bir ilan atılıb Ağca xanımın çılpaq qolundan sancdı. Ağca xanım qışqırıb özünü mürəbbiyəsinin üstünə atdı. Bunun qışqırığına anası və xidmətçilər tökülürdülər. Mariya İvanovna özünü itirib Ağca xanımı bağçada tək qoyub evə su gətirməyə qaçdı. Ağca xanım da qışqıra-qışqıra onun dalınca yüyürməyə başladı. Qızım, qafalını çalma, görək o ağalıqdan gələn səs nədir? Deyə piri baba qaraca qızı dayandırdı. Baba, bu səs Pərcahan xanımın səsidir, deyə qaraca qız ildırım kimi götürüldü. Həyətə çatdıqda gördü ki, Ağca xanımın biləyindən qan axır və Pərcahan xanım da ağlayaraq xidmətçilərə yalvarır. Aman, sizə qurban olum, tezcə bir ağcanın yarasını sorub ilanın zəhərini yerə tökün. Lakin heç kəs bu qorxulu işə cürət eləyib qədəm qoymurdu. Qaraca qız Pərcahan xanımdan bunu eşitcək, Ağca xanımın qolundan zəhəri sorub yerə tökməyə başladı. Hamı qorxulu bir halda buna təəccüb eləyirdi. Pərcahan xanım qaraca qızın saçlarını öpərək deyirdi. Qaraca qız, mənə rəhmin gəlsin, qızımı ölməyə qoyma. Qaraca qız da Pərcahan xanımın naləsinə əsla fikir verməyib, öz istəkli dostunu ölümdən xilas eləməyə səy eləyirdi. Birazdan sonra qaraca qız nə qədər sordusa, daha yaradan qan gəlmədi. Ağca xanım yaradan bir o qədər şikayət eləmirdi. Yaradan yuxarı qaytanla möhkəm bağlanmış yerdən şikayət eləyirdi. Ana, qaytanı aç, qolumu kəsir. Yox, qızım, olmaz. Onda zəhər bədəninə yayılıb səni öldürər. Səbr elə, bu saat şəhərə teleqram vuracağım. Atan həkim gətirsin. Bunu deyərək Pərcahan xanım bir teleqram yazdı və nökərə verdi ki, aparıb stansiyadan vursun. Ağca xanımın qolunu bağlayan zaman piri kişi gəlib çıxdı. Əhvalatdan xəbərdar olub, xeyli istirabla qaraca qızın üzünə baxdı. Baba, görürsən başımıza nə gəldi? Deyə Pərcahan xanım şikayətləndi. Bəli, gördüm. Onu da gördüm ki, öz balanı ölümdən xilas eləmək üçün bu atasız anasız yetimi bəlaya salmışsan. Deyə piri kişi sərt nəzərlə onun üzünə baxdı. Baba, nə deyirsən? Qaraca qıza heç bir şey olmamış. Yaxşı bax, xanım. Bu vaxt qaraca qız dedi. Baba, içərim yanır. Mənə su verin. Gəl, qızım, gedək. Görüm sənə nə çarə eləyə bilərəm. Sonra üzünü xidmətçilərə tutub dedi. Gəl, gedib mənim komamdan qatıq gətirin. Ayran eləyib qıza içirdim. Baba, bu saat, deyə xidmətçilər yürüşdülər. Baba, sənə yalvarıram. Qaraca qızı aparma. Qoy burada yatsın.
Telegram vurmuşam, Hüseynqulu ağa şəhərdən həkim gətirəcək. Bunu deyərək Pərcahan xanım onun qabağını kəsdi. Çəkil! Sənin deyə kimi bu qızı ağalığın ətrafında dolanmağa qoymamısan ki, bəyzadə qızına pis xasiyyətləri təsir eləyər. İndi də mən onun bu zülm yuvasında qalmasına razı deyiləm. Bunu deyərək Piri baba Qaraca qızın əlindən tutub apardı. Piri kişi Qaraca qızı soyundurub rahat elədi. Ona tez-tez ayran verirdi. Lakin Qaraca qızın dişinin dibi qanadığı üçün yaranı sorduqda zəhər tüpürcəklə onun qanına yerimişdi. Bununla belə Piri baba Qaraca qızdan ümidini kəsməmişdi. Lakin öz canını özgə uğrunda fəda eləmiş qızcığazın həyatı bitmək üzrə idi. Baba, mən ölsəm, məni o bağımızın yanındakı göy təpədə bastırın. Oranı mən çox sevirəm. Oradan hər yer görünür. Orada hər cür çiçək var. Qorxma qızım, həkim gəlib sənə dərman verəcək. Sən də sağalacaqsan, uzun yaşayacaqsan. Mən qoca babanı o dediyin göy təpədə bastıracaqsan. Hüseynqulu ağa həkimlə gəlib çıxdı. Həkim Ağca xanıma baxdıqdan sonra dedi, Ağca xanımın heç bir qorxusu yoxdur. İlanın zəhəri bədəninə yayılmamış, rəf olunmuş, azacıq hərarəti var. Dərman verərəm, yaxşı olar. Bu xəbərdən ata və ana çox şad oldular. Sonra həkimlə bərabər Piri babanın daxmasına getdilər. Qaraca qızın qanla dolmuş gözləri yumulmuşdu. Həkim ona baxdıqdan sonra dedi, Xəstənin halı çox ağırdı, çünki soran zaman zəhəri udub, o qanına qarışıb, bədəninə yayılıb, sağalması çətindi. Bu xəbərdən Piri kişi məyus olub dedi, Həkim, öz balasını ölümdən xilas eləmək üçün başqa bir balanı ölmə verən qadına nə deyirlər? Sus, qoca köpək, mənim qızımı bir qaraçı qızına tayma eləyirsən, deyə Hüseynqulu ağa bağırdı. Həkim onları sakit eləyib, gətirdiyi dərmanı Qaraca qızı içirtdi və Piri kişiyə tapşırdı ki, bundan xəstəyə tez-tez versin. Baba, məyus olma, qız çox sağlamdır, ümidvaram ki, sağalar, deyə həkim ağalarla bərabər getdi. Piri baba daxmanın qapısını açıb Qaraca qızın başı tərəfində oturdu. Sonsuz qoca Qaraca qıza artıq dərəcədə məhəbbət bağlamışdı. Qaraca qız onun əski komasına yeni bir həyat, yeni bir şöylə gətirmişdi. İndi o şöylə sönür. Ona da səbəb tam uşaqlığından zülmünü çəkdiyi ağaları olmuşdu. Qaraca qız qanla dolmuş gözlərini açdı, axır nəfəsində günəşin şəfəqinə bir müddət baxdı, sonra gülümsündü. Gözlərini yenə yumdu. Qaraca qız öldü. Daxmanın bülbülü uçub getdi, deyə Piri baba göz yaşı tökdü. Əsərin sonu. Nar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliğinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əlçatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq eləməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə Mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayıb. Canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlanır.